Bir neçə ildir ki, belə bir fikir çox adamlar tərəfindən irəliyə sürülür, mənim beynimdə də fırlanır ki, bir fond yaratmaq mənim adımla bağlı bir fond. Bir çox ölkələrdə bu var. Ümumiyyətcə, belə bir fond yaratmaq ki, bu fondun vasitəsilə mədəniyyətə, ədəbiyyata, bəzi başqa bu sahələrə kömək etmək, himayə etmək. Düşündükcə, bir daha mən belə fikirə gəlirəm ki, yəqin belə bir fond yaratmaq lazımdır. Mən bu yaxın vaxtlarda bu barədə yəqin ki, bir qərar qəbul edəcəyəm. Onun vasitəsilə də gələcəkdə ola bilər, belə təsirli yardım etmək olar. Heydər Əliyev fondu mənim üçün sevgi və qayğıdır. Mən Heydər Əliyev fondu deyəndə beynimdə yeganə musiqi canlanır. O da Fikrət Əmirovun Azərbaycan kapriçosudur. Çünki bu əsərdə hər şey var. Sevgi, qürur, güc, inam. Və bunların hamısı səslənəndə mən məhz Heydər Əliyev fondunu müqayisə edə bilərəm. Heydər Əliyev fondu mənim üçün həyatın özüdür. Çünki həyatımızın elə bir sayəsi yox ki, orada fondun bir rolu olmasın. Şəxsən mən deyərdim ki, Heydər Əliyev fondunun dəstəyini mən indi də hiss eləyirəm özümdə və bu haradasa stimul verir mənə, mən deyərdim. Gələndə mənim 3 yaşım var idi. Məndən bərabər bacım, qardaşım, biz üçümüz bir yerdə gəlmişik. Yadımdadır, təzə gələndə çox ağlamışdı. Amma sonra çox yaxşı, öyrəşirsən artıq. Uşaqlar daha maraqlı olur. Hər il biz gedirdik çocuq festivalında, iştirak edirdik. Buradakı tədbirlərdə, bizim öz tədbirlərimizdə biz profesional rəqslə məşğul olmuş. O ölkədəki uşaqlarımızın gözü yaşlı deyilsə, o uşaqların ehtiyacları ödənilirsə, hər bir uşağın təhsil hüququ qorunursa, sağlamlıqlarının qayğısını qalırsa, deməli ölkədə inkişaf var və uşaqlarımız firavan yaşayırlar. Uşağını tərk eləmək yaşına gəlib çatanda 18 yaşında və artıq universitetə də qəbul olmuşdum. İlk başlarda çox çətin idi ki, bütün bu qayğılar sənin hər şeyinə maraqlanırdılar uşaq evində və sən təksən artıq. Bu sənin birinci ciddi adımın da həyata. Həmişə mənzil məsələsidir də ki, harada qalacaqsan, artıq uşaq evi sənin qalacağın yer deyil. Heydər Əliyev fondu Mehriban xanım Əliyeva bizim uşaq evinin yanında valideynləri olmayan qızlar üçün mənzillər tikdirdi. Bu çox böyük dəstək oldu o evlərin bizə verilməsi. Mən çox minnətdaram. Bugünkü gündə də nə yaxşı ki, onlar var. Yasin, mən də uşağımda böyük, mən də uşağımda böyümüşdüm. Yəni, toy elən dostlarım vardı, onlar toyu necə hazırlaşır? Bir ay, iki ay qabaqçıdan o çətinlikləri görürdüm. O, mənim üçün böyük bir sual işarəsi gözüm qabağında dururdu. Heydər fondunun prezidenti Mehriban xanım Əliyevin təşəbbüsü ilə, kömək ilə. 2 gün toya qalmış, bu sürprizi bizim üçün elədilər. Sadəcə olaraq geyindim, gəldim, oturdum toyda və çıxdım, getdim. Bugün bir qız evladımız var, adı da Əminədir. Yəni, heç gözləmirdik belə bir şey bu qədər çətinliyin içərisində. Bir günəş oldu da, bizə bir işıq oldu ki, artıq yəni bizim üçün bu yol asanlaşır da. Mənim üçün fondun işində ən vacibi onun uşaqlarla, gənclərlə gördüyü işdir. Yeni məktəblərin, uşaq meydançıların açıldığını görəndə insanın ürəyi sevinir. Bu, sadəcə uşaq üçün görülən iş deyil, bu, gələcək üçün görülən işdir. Kəndimizdə 1927-ci ildən fəaliyyətdə olan bir məktəbimiz vardı. Son dövrlər o məktəb istifadəyə yararsızlığa düşmüşdü. Müraciət olundu Heydər Əliyev fonduna. Onlar gəldilər, vəziyyəti araşdırdılar və qısa müddət ərzində, 3 ay ərzində möhtəşəm bir məktəb binası tikdilər. Bugün Ağsu rayonu ərazisində
Heydər Əli Fondu tərəfindən 9 məktəb binası dikilib. Bir uşaq bağçası, özü də kənddə dikilib uşaq bağçası. Çox universal işləyir Heydər Əliyev Fondu. Başlayır uşaq bağçasından, əhalinin bütün sahələrini əhatə edir. O, beynəlxalq səviyyədə fəaliyyət göstərən təşkilatdır və bilirsiniz ki, tədris və təhsil, insan potensialı proqramları, mədəni inkişaf proqramları bu Heydər Əliyev Fondu tərəfindən bir çox ölkələrdə həyata keçirilir. Heydər Əliyev Fondu Lahorda xeyriyyə işləri görüb. İslamabadda Talasimiya mərkəzinə dəstək verib. Bu, Pakistan əhalisinə böyük dəstəkdir. Bizə yardımdır. Bizdə isə qızlara təhsil üçün şərait yaradıb. Universitetin bitirəndən sonra fondun köməyi ilə Heydər Əliyev mərkəzində işə başladım. Bizdə olur müxtəlif tədbirlər, konsertlər, unikal layihələrin müzakirəsi, icrası. Mən bu işlərin hamısında yaxından iştirak edirəm. Çox maraqlıdır, eyni zamanda mənə nələrisə öyrədir. Mən bura gələndən çox şeylər öyrənmişəm. Və mən bunu fondun qayğısı kimi qiymətləndirirəm və çox minnətdarım buna görə. Мы работали и работаем с центром Гейдар Алиева, с фондом Гейдар Алиева. Biz Heydər Əliyev Fondu və Heydər Əliyev Mərkəzi ilə işləmişik və işləyirik. Bizim tolerantlıq məsələlərinə həsr olunmuş birgə layihəmiz olub. Sərgiyə gələn insanlar tolerantlıq problemi barədə məlumat əldə etdilər. Necə də olmasa bir çox insanlar, o cümlədən Moskvada yaşayanlar Azərbaycanın spesifikası və təcrübəsini bilmirlər. Fondun fəaliyyəti nəticəsində Azərbaycan onun tolerantlıq sayəsində təcrübəsini ilk dəfə görmək və öyrənmək imkanı qazandılar. Деятельность фонда она позволяет это раскрыть вот на нашей выставке это очень много добавило людям, которые с этим столкнулись первый раз. В 2010 году открыли школа уже открыла из этого новое помещение, в новое здание. 2010-cu ildə məktəb yeni binada açıldı. Deyə bilərəm ki, dünyada, hətta İsraildə belə yəhudi məktəbləri yoxdur. Bizdə oxuyan uşaqların əksəriyyəti ali məktəblərə, o cümlədən xaricdəki universitetlərə qəbul olunurlar. Və ora gedəndə onlar deyirlər ki, Azərbaycanda yəhudi məktəbini bitiriblər. После визита Иоанна Павла II, уважаемый Prezident Heydər Əliyev 2-ci Yohan Pavelin səfərindən sonra hörmətli prezident Heydər Əliyev yeni katolik kilsəsinin tikilməsi üçün yer ayırdı. Onun açılışı zamanı kilsənin bəzədilməsi məsələsi qalxdı. Onda biz Heydər Əliyev fondunun təklifini qəbul etdik. Fond bu gözəl vitrajları maliyyələşdirdi. 10 il sonra Heydər Əliyev Fondu bizim təhsil mərkəzinin dam örtüyünü təmir etdirdi. Bununla da tolerantlıq sözdə deyil, əməldə işdə nümayiş olundu. Особо хотелось отметить восстановление православной святыни храма в честь Тихвинской иконы Божией Матери. Xüsusilə Göygölə gedən yolun üstündə olan pravoslavların müqəddəs ocağı olan kilsənin bərpasını qeyd etmək istərdim. 19-cu əsrin sonlarına aid bu gözəl məbəd Heydər Əliyev Fondunun fəaliyyəti hesabına bərpa edildi. Ölkəmizdə çoxlu belə misallar göstərə bilərik. Таких примеров, я думаю, в нашей стране можно привести много. 2004-cü ildə Heydər Əliyev Fondunun təsisatından sonra Azərbaycanda məscidlərin sayı 2200-ü aşdı. Və əskidən qalan, köhnədən qalmış məscidlərimiz yenidən bərpa olundu həmin fondun dəstəyi ilə. Buna misal olaraq Şamaxı şəhərində İslamın ən qədim məscidlərindən biri mövcud idi. Heydər Əliyev Fondunun təşəbbüsü ilə 2010-2013-cü illər arasında bu məscid yenidən təmir olunmağa başlandı və 13-cü ildə məscidin açılışı oldu. Cənab Prezidentimizin iştirakı ilə və Mehriban xanım iştirakı ilə Heydər Əliyev Fondu eyni zamanda tolerantlıq və multikultural dəyərlərə də çox üstünlük verir və onların həm ölkə daxilində, həm ölkə xaricində inkişafı, tərəqqisi və yayılması üçün xeyli işlər görülmüşdür.
Heydər Əliyev fondu ilə bizim üç istiqamətdə əməkdaşlığımız var. Birincisi, müqəddəs Marsiano katakombasının bərpası, ikincisi, katakombalardakı sarkofaqların, Vatikan muzeyində Zevsin heykəlinin və şkafların restavrasiyası. Üçüncü istiqamət isə Pontifik kitabxanasında Azərbaycan aliminə aid qədim əlyazmaların aşkarlanmasıdır. Onların sürəti indi Azərbaycanda da saxlanılır. Azərbaycan müsəlman ölkəsidir. Heydər Əliyev fondu bu layihələri həyata keçirməklə onu sübut edir ki, Azərbaycan dünya mədəniyyətinin qorunmasına dinlər arası dialoqa böyük əhəmiyyət verir. Bu dialoqun çox çətin baş verdiyi bir dövrdə Heydər Əliyev fondunun bu cür fəaliyyəti çox vacibdir. Guarda la presenza del colore. In 2007 at the Château de Versailles 2007-ci ildə Versal Parkında Heydər Əliyev fondu iki abidənin bərpa etdi. Then in 2008-ci ildə Azərbaycan Heydər Əliyev fondu vasitəsilə İslam mədəniyyəti departamentinin yaradılmasını maliyyələşdirdi. Department of Islamic Arts. Also düzgün xatırlayıramsa, bir il sonra Azərbaycan Strasburg Kafedral Kilsəsində vitrajlarını və Strasburg Universitetinin kitabxanasında Nizami Gəncəvi otağının yaradılmasını maliyyələşdirdi. Nizami Gəncəvi Room at the Strasbourg National University Library. Velika Tırnava çox qədim tarixə malikdir. Bu şəhər şərq və qərb mədəniyyətlərinin kəsişməsində yerləşib. Bulqarıstanın ilk paytaxtı olub. Şəhər üç təpənin üzərində yerləşir ki, vaxtilə burada üç qala tikilib. Çarovets, Trapezlitsa və Devigrad. Trapezlitsa qalasının bərpası Heydər Əliyev fondunun dəstəyi ilə həyata keçirilib. Burada üç kilsə, piyada yolu və qala divarları bərpa olunub. Heydər Əliyev fondunun dəstəyi nəticəsində artıq 3 ildir ki, bu tarixi abidə ziyarət üçün açıqdır. Kimsə çətin vəziyyətdə dostun göstərdiyi yardımı heç vaxt unutmur. Fond Bosniya üçün məhz bunu edib. Fond çətin vəziyyətdə olan, bir çox problemlərlə üzləşən Bosniyaya yardım göstərib. Biz bunu heç vaxt unutmayacaq. Heydər Əliyev fondu Bosniyada bir çox layihələr həyata keçirib. Fondun fəaliyyətinin nəticəsində bugün Sarayevada gözəl park var. Balyukada yaşlı insanlar üçün qocalar evi, Kotdivaroşda təcili yardım stansiyası tikilib. Bundan başqa bir çox başqa layihələr həyata keçirilib. Center in Kotrovaroš and a lot of other projects. Bizim məktəbdə fiziki əngəlli uşaqlar yaşayır. 10 il ərzində bizim uşaqlar böyümüşdü. Yeni uşaqlar gəlmişdi və artıq yer çatmırdı. 2014-cü ildə uşaqların küçədə qalacağı təhlükəsi yaranmışdı. Biz illər ərzində vəziyyətdən çıxış yolu axtarırdıq. Heydər Əliyev fondu bizə kömək etməyə qərar verdi. Azərbaycan tərəfi məsələni nəzarətdə saxladı. Tikintinin vaxtında tamamlanmasına nail oldu. Hazırda bizim məktəbdə 65 uşaq və gənc yaşayır. Onlar üçün hər cür şərait yaradılıb. Müxtəlif dərnəklərimiz, emalatxanalarımız var. Uşaqlarımız mahnı oxumağı sevirlər və qonaqlarımız üçün adətən bu mahnını ifa edirlər. Heydər Əliyev fondunun həyata keçirdiyi layihələr əslində çox yaxşı bir mesaj verir. Bu mesaj Azərbaycanda müxtəlif dinlərə qarşı olan yüksək tolerantlığı əks etdirir. Bu fəaliyyətlər eyni zamanda göstərir ki, Heydər Əliyev fondu təkcə milli mədəni irsə yox, bəşəriyyətin mədəni irsə daxil olan abidələrə böyük əhəmiyyət verir. Rastropoviç Bakıya səfərdə olanda ustad dərsləri keçirildi. Səhnədə mənə Rastropoviç deyəndə ki, mən təhsilimi Almaniyada davam etdirməliyəm. Əlbəttə ki, həmin an fikrimdə keçdi ki, ola bilməz. Necə?
Mən tarixi boyu heç təsəvvürümə gətirə bilməzdim ki, mən bu gün bu səviyyədə, bu biliyə ümumiyyətlə gəlib çata bilərəm. Mehriban xanımın dəstəyi ilə mənim təhsilim Almaniyada baş tutdu. Və demək olar ki, həmin andan mənim həyatımda çox böyük və müsbət dəyişikliklər baş verdi. Klasik musiqidə gənclərə dəstək böyük bir proqram var. İndi tanınmış dirijorumuz Fuad İbrahimov, o Şuşalıdır, qaçqındı vaxtı ilə 3 yaşında Şuşanı tərk ediblər. 9 il fond onu dəstəkləyirdi. İndi bu tanınmış dirijordur. Almaniyada çıxış eləyir, İtaliyada çıxış eləyir. Özü də yerli orkestrlərə rəhbərlik edir. Ya Vurğun Vəkilov, Səməd Vurğunun nəvəsidir. O indi Parisdə təhsil alır. Ya Azerza, Milanda La Scala Akademiyanın solistidir. Özü çox uğurlu fəaliyyət göstərir. Məsəl üçün, Venesiyada Puccini'nin Tosca operasından baş rolunda çıxış edir. Təsəvvür edin, Azərbaycanlı Venesiyada bu üçüncü teatrdır dünyada. Dəfələrlə xaricdə Heydər Əliyev Fondunun təşəbbüsü ilə konsertlər keçirilib. Bir dəfə də olsa yadıma gəlmir ki, haradasa nəsə bir çatışmamazlıq olsun. Musiqiçilər də emosional bir insanlardır. Onların da öz emosional tələbləri var. Konsert qabağı və yaxud konsert sonrası. Bunların hamısında professional dəqiq yanaşma hər zaman göz qabağında olub. Yəni, mən bunu bir qeyri-adi an kimi vurğulaya bilmərəm. Çünki Heydər Əliyev Fondunda hər bir istiqamətdə işləyən insan çox yüksək professional cəhətdən öz işinə yanaşır. Biz bu bir gündə 3 konsert verməli olduq. Əvvəlcə ümumi məşq oldu. Sonra Çin tərəfinin xahişi ilə biz bunu təkrarlamalı olduq. Yarım saat sonra isə konsertin özü gerçəkləşdi. Konsertdən dərhal sonra Bakıya qayıtdıq. Həmin gecə mənim doğum günüm idi. Yorğunluqdan mən özüm belə bu tarixi unutmuşdum. Bu qədər gözlənilməz bir an oldu ki, birdən musiqi səsləndi, hardansa böyük bir gül dəstəsi vəydə oldu. Bu möhtəşəm anı bütün musiqiçilər öz alətləri ilə də şənləndirdilər. Belə alındı ki, həmin gün biz artıq 4-cü konserti verdik, amma bu dəfə təyyarədə. Fondun bütün komandası qəlbən, var gücü ilə istənilən layihəyə yanaşır. Daha bir özəlliksə, ikinci eyni layihə yoxdur. Onlar hamısı bir-birindən fərqlənir. Venesiya Biennale-sində iştirak və əməkdaşlıq bizim fərqli mədəniyyətlərimizi paylaşmaq, şərqlə qərbi bir məkanda görüşdürmək, bir-biri ilə qarışmasını təmin etmək baxımından inanılmaz bir təcrübə idi. Their cultures and their attitude towards life. Mən əminəm ki, Azərbaycan pavilyonu haqqında gələcək ideyalar bu pavilyonun həqiqətən özəl olacağından və Venesiya Biennale-sinin beynəlxalq auditoriyası tərəfindən çox maraqla qarşılanacağından xəbər verir. World Expo is the oldest mega event in the world. World Expo 160 illik tarixi ilə dünyanın ən uzunömürlü və böyük tədbiridir. Əslində idman yarışlarını nəzərə almasaq, bütün dünya ölkələrinə fokuslanan və bütün dünyanı maraqlandıran ən böyük tədbirdir. And obviously when you have Azerbaijan. Azərbaycan artıq bir neçə müddətdir bu tədbirlərin iştirakçısıdır. Bizim üçün də çox vacibdir ki, hər dəfə daha çox ölkələr bu tədbirlərdə iştirak etsinlər. Taking part. Fond ölkəyə məşhur şəxsləri, xarici incəsənət xadimlərini dəvət edir. Azərbaycan sənəti ilə dünyanın digər ölkələrinin sənətlərinin bir-birində iç-içə keçməsi baş verir. Beləcə, mədəni əlaqələr inkişaf edir, sənət sahələri zənginləşir. Həm Üzeyir Hacıbəyli adına musiqi festivalı, həm xüsusi olaraq Qəbələ festivalı mən qeyd eləmək istərdim. Burada faktiki olaraq biletlər pulsuzdur və əhali
Gəncədən də gəlirlər, İsmaildən də gəlirlər, Ağdaşdan gəlirlər, Şamaxıdan gəlirlər. Özü də kim çıxış eləyir orada? Dünyanın ən tanınmış simfonik orkestrlər, solistlər, ansambllar. Boğam müsabiqələrin meydana gəlməsi birbaşa Heydər Əliyev Fondunun layihəsidir. Çox böyük işlər görüb burada da. Yəni bu 7-ci ildir ki, bu Muğam müsabiqələri gedir və həmin müsabiqələrdə də cavan-cavan oğlanlar, səslər meydana gəlir. Onun şahidiyəm ki, yaşlı nəsil çoxsu peşman olmuşdu ki, mən bu sənətlə məşğul olmuşam. Səndə gülüm cövrü cəfa, məndən yəyək. Heydər fondu ki, yarandı, bu axsaqqal nəsilə, yəni yaşlı nəsilə çox böyük bir dayaq oldu. Belə olanda gənc nəsildə, cavanlar da baxdılar, gördülər ki, bu işin yiyəsi də var və dinləyəni də var, söz deməyə bir mərkəz var. Ona görə cavanlarda da bu baxımdan çox inkişaf getdi. Nədə davulu? На открытии дома книги был. Bu yaxınlarda kitab evinin açılışında oldum. Baxdım ki, fond necə bir kitabxana təşkil edib. Orada oldum və çox sevindim. Sizin uşaqlarınız orada məşğul olacaqlar, oxuyacaqlar. Uşaqlar bizim gələcəyimizdir. Gələcəyimiz artıq tam hüquqlu, savadlı olacaq. Yeni sənət nümunələri, yeniliklər yaradacaqlar. Kitab mərkəzinin yaradılması Bakının mədəni həyatında, ümumiyyətlə Azərbaycanın mədəni həyatında çox böyük hadisə idi. Və bu, şübhəsiz Heydər Əliyev Fondunun böyük bir təşəbbüsüdür, mədəni təşəbbüsüdür. Bir neçə ay ərzində bu mərkəz Bakının əsas mədəniyyət ocaqlarından birinə çevrilib, oxucuların marağına səbəb olub. Əsas da odur ki, kitaba marağın artmasında bu mərkəzin çox böyük rolu var. Biz indi bugün, məsələn, Mariani Teatrında oturmuşuq, mən bu teatrın bədii rəhbəriyəm və onu demək istəyirəm ki, Mariani Teatrında bərpasında binanın, yəni oturduğumuz binanın teatr halında bərpa olunması, açılışı, fəaliyyəti və gələcək hətta fəaliyyəti Mehriban xanımla sıx bağlıdır. Yanılmıramsa dünyada 5-6 belə bir sırf marionet texnikalı teatr var. Onlardan da biri bizim Bakıdakı marionet teatrdır. Работая с сотрудниками фонда. Fondun əməkdaşları ilə işləyəndə mən anladım ki, orada hər bir kəs öz yerində öz işini təkmil yerinə yetirir. Я в этом сама убедилась, когда проходила реставрация. Мен бунда Максуд Ибрахимбеев үчүн тикилген бинанын барпасы, онун адына жарадычылык merkezinin тикинчи заманы бир да эмин болдум. Центр творчества Максуда Ибрагимбекова. И каждый раз, когда сталкиваюсь с сотрудниками, һәр дефе фонд әмәкдашлары ла иштияркен, мен инсанларын өз ишине не дәрәҗәдә мөкәммәл гөрдүеннән сөвк аларам. Своё дело в совершенстве. 2014-cü ildə Cənab Prezident İlham Əliyevin və Heydər Fondunun böyük dəstəyi ilə Dəniz Kənarı Parkda gözəl bir bina tikdilər. Belə açılan xalça kimi. Heydər Fondunun son vaxtlar gördüyü çox önəmli bir iş var. O da nədir? Min illərdə Azərbaycanın mənəvi xəzinəsi, sənət əsərləri demək olar ki, axıb gedib qərb ölkələrinə, Amerikaya qədər. Yəni, heç vaxt sənət əsərlərimizi qoruyan, onları geri qaytarma haqqında heç düşünən olmuyor. Yəni, ilk dəfədir ki, mən deyirəm ki, axır ki, su aşağıdan yuxarı axmağa başladı. Viyana şəhərinə getdi. Orada Azərbaycanın çox gözəl antik bir xalçasını auksiona satışa qoymaq istəyirlər. Şamaxı xalçası, 18-ci əsrin axırının xalçasıdır. Və Heydər Fondunun köməkliyi ilə o xalça alındı və bugün bizim xalça muzeyimizdədir.
Bizim gözəl əsərlərimiz var, abidələrimiz var. Amma fond bu işlə məşğul olmayınca onlar haqqında dünyada heç bir məlumat yox idi. Son bir kiçik dövrdə bir neçə Azərbaycanın möhtəşəm abidəsi UNESCO-nun siyahısına daxil olundu. Bunlar sadə bir şey deyil. Bütün dünyada olan dövlətlər, ölkələr bu barədə mübarizə aparırlar. Amma Azərbaycanın bu abidələri artıq UNESCO-nun siyahısındadır. Mən Bobodağın ətəyində yaşayan bir misgər sənətkar. Mən hara Avropa hara. Mən hara, məsələn, Paris hara. Heydəli fondu 3 dəfə məni Fransanın paytaxtında təşkil olunan Azərbaycan şəhərciyinin işinə cəlb eləyib. Bugün bizə verilən qiymət bizə yox, elə bil ki, bizim ulu əcdadlarımıza verilən qiymətdir. Yəni, o çətin vaxtlardan bu sənəti yaşadıb, gətirib bizə ötürüblər, bax, onların zəhmətinə verilən qiymətdir. Qiymət nədən ibarətdir? Qiymət ondan ibarətdir ki, Lahıc misgərlik sənəti bugün UNESCO-nun qeyri-maddi mədəni irs üzrə o reprezentativ siyahısına daxil edilib. Bu da Heydər Əliyev fondunun, xüsusən də Mehriban xanım Əliyevanın xidmətidir. Hər insanın böyük arzusu olur həyatda. Mən musiqiyə təzə gələndə filarmoniyada bir konsertə gəldim. Və həmin bu konsertdə Azərbaycan kapriçosu Fikrət Əmirovun səsləndi və mən evə çatanacan yolda əlimlə, başımla həmin musiqini duya-duya hərəkət eləyə-eləyə çatdım və həmin andan böyük arzu yarandı məndə ki, ha vaxtsa o musiqini ifa eləyim. Və nəhayət ki, Almaniyada təhsil zamanı Azərbaycan kapriçosunu ifa elədim. Mənim fondla əməkdaşlığım 2005-ci ildən etibarən başlamışdır. 2005-ci ildə uşaqlarda daha çox görülən anadan gəlmə ürək qüsurlarının müalicəsində ciddi problemlər vardı. Heydər Əliyev fondu devreye girdikdən sonra bu uşaqların belli bir proqram içərisində sürətli şəkildə əməliyyat proqramları çizildi. Qısa bir zaman içərisində həm kardioloji ekip olaraq, cərrahi ekip olaraq, bir də ən əsası uşaqlara əməliyyat sonrası əməliyyatxanada, reanimasiyada xidmət verən çox gözəl bir ekip formalaşdı. Həqiqətən problemlərin dağ kimi yığıldığı, bir çox problemlərin üstə gəldiyi bir periodda Heydər Əliyev fondunun bu uşaqlara sahib çıxması inanılmaz dərəcədə bizim üçün çox sevinici bir hal oldu. Heydər Əliyev fondunun səhiyyədə verdiyi dəstəklər uşaq cərrahiyyəsi üzərinə deyil, ayrıca digər xəstəliklər üzərinə, məsələn, talisemiya mərkəzi yaradıldı, sonra daunlu uşaqların reabilitasiyasında, uşaq və körpələr evlərində çox sayda skrininglərin aparılması, xəstə uşaqların zamanında diaqnozu qoyulub, fəsadlaşmalar olmadan əməliyyatın aparılmasında da dayanılmaz müstəsna rolu olmuşdur. Mənim taleyim elə gəldi ki, mənim də dünyaya gələn uşağım Down sindromudur. Bizim maddi köməyimiz yox idi. Özümüz valideynlər nə bacarırdıq, onu eləyirdik. Gördüm ki, yox, mənə bir arxa da lazımdır. Mən nə vaxta kimi belə tək işləyə bilərəm valideynlərlə. Mehriban xanımla görüşmək istədim, məktub yazdım. Vaxtı təyin elədilər, məni qabul elədilər. O vaxtdan hələ bil işıq açıldı. 2014-cü ildə Mehriban xanımla bərabər biz burada bu binanın açılışı elədik. Heydər Əliyev Vakfı şu anda Bakü'de mevcut olan büyük bir binayı gerçekleştirdi. Gerçekten de dünyada da örneği yok öyle bir talasemi merkezinin. Ve tüm personeliyle beraber çalışmaya başladı. Talasemiyasız bir Azerbaycan diye yola çıktık. Bu işbirliğimiz sürüyor. Ben 12 yaşımdan 2004. ilden müalicəyə başlayan talasemiyalıyam. Talasemiya xəstəliyi anadan gəlmə yaranan bir problemdir. Qan tapılmırdı və biz aylarla, bəzən həftələrlə deyək, Bakıda qalmalı olurduq, qan axtarmalı olurduq. Lakin bu prosedur 2005-ci ilin 8 fevralından başlayaraq dəyişilməyə başladı.
Və həmin müddətdən sonra pillə-pillə vəziyyətimiz daha çox yaxşılaşmağa başladı ki, biz hər il erkən yaşda talasimiyalarımızı itirirdik. Hər il yüzlərlə yeni doğulan körpələr talasimiya xəstəliyindən əziyyət çəkirdilər. Əlbəttə ki, bu gün də var bunlar, amma azalır və get-gedə bunun faizini daha çox aşağı salırıq biz. Bu uzun mücadiləli yolda bizim ən böyük dəstəkçimiz Hidəli Fondudur. Tam əminiyyət deyə bilərəm ki, Azərbaycanda Heydər Əliyev Fondu minlərcə ailəyə sevinç bəxş eləmişdir. Bəlkə də bu həyatını qurtardığımız uşaqların bir çoxu gələcəkdə bu fondun işində çox böyük yardımları olacaq. Bəlkə də bizim öz evlatlarımızın həkimləri bunlar olacaq. Xəstəliyimin ən ağır dönəmlərində Heydər Əliyev Fondu Regional İnkişaf İctimai Birliyindən gələn bir zəng mənim üçün böyük bir işıq oldu və mənə iş təklif etdilər. İşləmək düzü istəmirdim, ancaq bir az gəldim ki, bir az başım qarışsın, işə gedim. Ondan sonra, gələndən sonra o qədər mən ora öyrəşdim ki, artıq evə getmək istəmirdim o dərəcə. Yəni, onlar mənə çox dəstək oldular, mənəvi çox dayaq oldular. Özümü heç onlardan fərqli hiss etmirdim. İşdə olduğum sıradan bir günlərdən idi və mənə rəhbərlikdən xəbər gəldi ki, biz sənin maddi dəstəyi təmin edirik, sənin hər ayağın əməliyyat olunacaq və sən ayağa qalxacaqsan. Bunu mənə deyəndə mənim gözümün qabağına gəldi, mənim ayağa qalxmağım, əllər arabasından qurtulmağım. Hələ sərbəst ayaqlarım üzərində gəzə bilmirəm, xüsusi dəyənəklərin köməkliyi ilə gəzirəm. İnşallah bu günlərdə keçəcək, həkim deyir ki, tezliklə atacaqsan, onları da özün gəzəcəksən. When I was in Azerbaijan, Azərbaycanda olanda ilk və ən güclü xatirəm Heydər Əliyev Fondunun Azərbaycan xalqı üçün etdikləri idi. Bu işlər xüsusilə də yardıma ehtiyacı olan, çətin vəziyyətə düşən insanlara göstərilirdi. Mən öz üzərimdə fondun nə olduğunu təcrübədən keçirmişəm. Həyatımda elə bir vəziyyət yaranmışdı ki, artıq artist kimi səhnəyə geri qayıtmağıma mümkün olmayacağını düşünürdüm. Ayağımla bağlı problemlərim var idi. Fond həmin anda köməyimə yetişdi. Məni İsrailə göndərdilər. Mən bunu heç vaxt özüm həyata keçirə bilməzdim. Birinci xanım, birinci vitse-prezidentimiz hörmətli Mehriban xanıma böyük minnətdarlıq hissi ilə baş əyirəm. Mənim oğlum və nəvələrim, həyat yoldaşım sizə əbədi olaraq minnətdar olacaq. Siz məni ayağa qaldırdınız. Потому что есть мой сын и мои внуки, моя жена, мы будем вам благодарны вечно. Вы поставили меня на ноги. Знаете, когда у человека... Bilirsinizmi, insanın taleyində hər hansı bir çatışmazlıq olanda o bacarıqlarını sənət vasitəsilə, xüsusilə də rəssamlıq və ya musiqi vasitəsilə özünü ifadə etməyə yönəldir. Направление изобразительного искусства или музыкального искусства, смотря какие у него проблемы. Bizdə də əlillikləri olan belə tələbələr var. Mən Leyla xanıma müraciət etdim ki, burada belə tələbələr üçün nəzərdə tutulmuş xüsusi lift quraşdırılsın. Çünki tələbələrin məşğul olduqları yaradıcılıq emalatxanaları 3-cü mərtəbədə yerləşir. Əvvəllər onları qrup yoldaşları 1-ci mərtəbədən pilləkənlə yuxarı qaldırırdılar. Amma indi onlar rahat şəkildə liftlə qalxırlar. Bu, böyük işdir. Harada ki, kömək azalır, biz yəni ən xırda bir şeydə belə köməksiz hərəkət eləmək bizə daha belə stimul verir. Gördüyü işlərə baxdığın zaman fondda insan bir neçə min insan çalışdığını fikirləşər. Ancaq həqiqətə indiyin zaman bunlar bir əlin beş barmağını keçməyəcək qədər sadə az insanlar. Bu insanların bu qədər uğurlu, başarılı olmasının əsas səbəbi bunlar məncə həm işinin professional olmaq ayrı bir şey, məncə işlərini çox sevərəkdən görürlər. Həqiqətən bu xeyrxahlıq onların öz qanlarında, öz genlərində, öz ürəklərində olduqları üçün işləri bu qədər gözəl alınır. Fondun elədiyi çox layihələr kütləvi informasiya vasitələri, televiziya və radioda, internetdə işıqlandırılır. Bu bir tərəfdir. Amma məsələnin başqa tərəfi də var. Hansısa ailədə problem yarananda, kiməsə əməliyyat lazım olanda, hardasa evin bərpasına ehtiyac olanda insanlar fonda müraciət edir. Bu faktlar mətbuatda işıqlandırılmır.
здание развалилось, надо поправить. Вот такие факты. Они... Ама onlar insanların ürəyində işıqlandırılır. Но они освещены в сердцах людей. За этот... Büyük bir təşkilat üçün kiçik olan 15 il ərzində fond insanların etimadını qazana bilib. Əsas budur. Fond сумел завоевать доверие людей. А это самое главное. Heydər Əliyev fondu, eləcə də onun prezidenti Mehriban xanım Əliyeva, Azərbaycan kənd cəmaatının ümid yerinə çevrilib. Hər kəs öz problemlərinin həllində fonda və Mehriban xanıma müraciət edir və inanır ki, mütləq ona köməkli olacaq. Bax, əhalinin bugün Heydər Əliyev fonduna olan münasibəti bax belədir. Füzuli rayonunun yuxarı Lağırda kəndində yaşayırdım. Füzuli rayonunda gedən döyüşlərin əksəriyyətində iştirak eləmişəm. Kəndimiz ermənilər tərəfindən işğal olunub, biz qaçqın həyatını keçirmişik. 2017-ci ildə qəsəbə tam hazır olandan sonra bizi köçürdülər qəsəbiyə. 2 otaqlı ev verdilər bizə. 2 otaqlı evdə bizim ailə vəziyyətimizə uyğun deyildi, yerləşmirdik. Sonra mən Heydər Əliyev fonduna müraciət elədim. Sağ olsun, mənim döyüşdə iştirak elədiyim əlliyimə görə, ailə vəziyyətimə görə 2 otaqlı evimizi 3 otaqlı ilə əvəz elədilər. Bir il yarım bundan qabaq mənim qardaşım ağır xəstə olub. Fonda ona da yaxşı kömək edir ki, ona da minnətdarlığımı bildirirəm. Mən fikirləşirdim, biz tək qalacaq. Mən tək qalmadım. Mehriban xanımla şəhid ailələrinin görüşü keçirildi. Orada Mehriban xanım hər birimizlə maraqlandı. Və dedi ki, sizin ailəniz, sizin övladlarınız bizim övladlardır. Azərbaycan xalqı üçün hər bir əskərimiz dəyərlidir və əzizdir. Raqif Orucovun böyük bir arzusuydu. Övladı Ada Universitetində təhsil alsın və ötən il Akşin Orucu ora qəbul oldu. Akşin Heydər Əliyev fondu tərəfindən işə dəvət olundu. Bacarı və qabiliyyəti nəzərə alınaraq, şəhid oğlu olduğu nəzərə alınaraq və eyni zamanda bu, bilirsiniz nəyin göstəricisi? Yəni, bu, Heydər Əliyev fondunun bir şəhid övladına verdiyi ən yüksək dəyərdir. Bizi dəvət edərlər Heydər Əliyev fonduna. Orada Hörmətli xanım, birinci vitse-prezident Mehriban xanım bizlə görüş keçirdi. Və orada göstəriş verdi ki, dünyada ən axırıncı müasir protezlərlə bizi təmin etsin. Və qısa bir müddət ərzində, 15 gün ərzində bizə ən son texnologiya olan protezlərlə təmin olundu. Hal-hazırda normal həyatımızı yaşayırıq və bunun üçün də ölkə rəhbərliyinə, hörmətli xanıma minnətdarlığımızı bildiririk, təşəkkür edirik. 2011-ci ildə Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü və fondun dəstəyi ilə burada Dövlət Sərhəd Xidmətinin xüsusi məktəbi yaradıldı. Məktəbin yaradılmasında əsas məqsəd və məramı vətənimiz üçün, xalqımız üçün, millətimiz üçün sadiq Azərbaycan vətəndaşı yetişdirməkdir. 2018-ci il mart ayının 5-də Heydər Əliyev fondunun prezidenti, birinci vitse-prezidentimiz Mehriban xanım Əliyevanın iştirakı ilə xüsusi məktəbin yeni tədris korpusunun açılış mərasimi keçirildi. Və hal-hazırda Dövlət Sərhəd Xidmətinin xüsusi məktəbində 220 nəfər şagird təhsil almaqdadır. Təhsil alan əsas heyət az təminatlı ailələrin və ata-ana himayəsindən məhrum olmuş şagirdlərdir. Yadda qalanlardan biri kimi mən parad haqqında danışa bilərəm. 150-yi qeyd etdiyimiz ərəfədə bu ən maraqlı məqamlar idi. Ən yadda qalan məqamlar gənclərin reaksiyası idi. Onlar bu tarixi geyimləri ölçüb biçdikdən, geyindikdən sonra sanki görkəmləri tamamilə dəyişdi, qürurla geyindilər. Onlar deyirdilər ki, Yelena xanım, bu geyimləri geyinəndə insanda elə hisslər yaşanır ki, sanki bu dəqiqə bu geyimləri geyinib vətənin mübarizəsinə qalxacaq. Bu, mənim üçün çox vacibdir. Qəlbin ən dərin yerlərinə qədər təsir edəcəkdir. Так что вот это для меня очень было важно и трогало, до глубины души трогало. Avropa ölkələrində Cumhuriyyətin tanınması, bizim vətənimizin tanınması məhz Heydər Əliyev fondunun vasitəsilə oldu və Avropanın bir çox böyük şəhərlərində, Parisdə, Berlində, Milanda, o cümlədən Moskvada, Tiflis şəhərində Cumhuriyyətə dair sərgilər oldu və Azərbaycan xalqının şərqdə ilk demokratik respublika olan Cumhuriyyətin
bütün dünyaya tanıdılması məhz Heydər Əliyev fondunun vasitəsilə oldu. A recent example of our successful joint work with the foundation. Bizim fondla əməkdaşlığımızın misallardan biri Azərbaycan Demokratik Respublikasının 100 illiyinə həsr edilmiş sənədli filmdir. Bu film milyonlarla Azərbaycanlının və xaricdəki Azərbaycanın dostlarının ürəyincə oldu. Inside and outside of the country. Fond не правительство, на организацию. Она, знаете, делает большие, серьезные дела. Большие, серьезные дела. И поэтому президент... Фонд гейри-хүкүмет тәшкилатыдыр. O, böyük və ciddi işlər görür. Buna görə də prezident öz xanımının işini gördü və o bir ifadə işlətdi. Və onu Heydər Əliyev orden ilə mükafatlandırdı. Bu düzgün sözlərdir. O, buna doğrudan da layiqdir. Ürəyini canlı görür. Yana zaslıqdır. Fond Azərbaycan xalqına analıq eləyir. Ana və qadın qayğısı fondun bir simvolu kimi bəlkə də ən doğru olardı qiymətləndirmək. Sənət adamı üçün, alimlərimiz üçün, ziyalılarımız üçün, dövlətimiz həm ki, ata ocağı. Heydər Əliyev fondu isə bir ana ocağı olub. Heydər Əliyev fondu Azərbaycan uşaqları üçün böyük bir dayaqdır. Çox belə işıqlı bir ocaq kimi, bir işıq verən ocaq kimi və o ocağın o işığında çox adam yetişir və o ocağın içisinə çox adam qızınır. Heydər Əliyev fondu mənim üçün yeni həyatımın başlanğıcıdır. Heydər Əliyev fondu bizim üçün arxa, güvəndir. Biz həmişə güvənirik ona. Ona görə ki, mən bunu həyatımda yaşamışam, görmüşəm. Heydər Əliyev fondu mənim üçün bir güvən yeridir, bir arxadır, bir hamidir. Və eyni zamanda dünyaya açılan bir qapıdır. Heydər Əliyev fondu mənim həyatımdakı olan uğurlarımdır, nailiyyətlərimdir. Mənim üçün Heydər Əliyev fondu həyatıma işıq saçan günəşdir. Heydər Əliyev fondu ulu öndərin adını daşıyır və öz fəaliyyətində onun ideyalarını həyata keçirilməsi ilə məşğuldur. Bu fəaliyyət çox böyük uğurla həyata keçirilir və onun həyata keçirilməsində ölkənin birinci vitse-prezidenti, fondun prezidenti Mehriban xanım Aliyevanın rolu əvəzsizdir. Fondun fəaliyyəti ümummilli liderin ideyalarını indi də yaşadır, gələcəkdə də yaşadacaq.